Məlumat verildiyi kimi bugün gecə saatlarından başlayaraq respublikanın şimal-qərb bölgəsinə yağan intensiv yağışlar nəticəsində bir sıra dağ çaylarında suluğun artması, qısa müddətli sel və daşqın müşahidə olunub. Balakən və Zaqatala rayonlarının bir neçə yaşayış məntəqəsində bəzi fərdi evlər, həyətyanı və əkin sahələri, digər obyektlər və onların ətrafı su basmaya məruz qalıb. Fövqəladə Hallar Nazirliyindən Yeni Avazkama verilən məlumata görə yaranmış vəziyyətlə əlaqədar dərhal Nazirliyin müvafiq qüvvələri, o cümlədən aviasiya dəstəsinin bir ədəd helikopteri xilas etmə, su çəkmə və digər təxirə salınmaz tədbirlərin görülməsinə cəlb olunub. Belə ki, helikopterin cəlb olunması ilə xilas edicilər tərəfindən sel nəticəsində Katixçay çayının Zaqatala rayonunun Mazıq kəndindən keçən hissəsində batmış 1968-ci il təvəllüdlü Abdulxalıqov Abdulbari Müslümoğlunun cəsədi çaydan götürülərək aidiyyatı üzrə təhvil verilib. Həmçinin bugün saat 18:30 radələrində Balakən rayonunda davam edən yağış nəticəsində rayon ərazisindən keçən Balakən çayı məcrasından çıxdığı üçün çay sahilində yerləşən Salban yaşayış məntəqəsində 118 ailədən 25 ailənin təxliyə edilməsi zərurəti yaranıb. Fövqəladə Hallar Nazirliyinin qüvvələri, o cümlədən Dövlət Yanğından Mühafizə Xidməti, Mülki Müdafiə Qoşunları, Xüsusi Riskli Xilasetmə Xidməti, Aviasiya Dəstəsi və Şimal-Qərb Regional Mərkəzinin müvafiq qüvvələri tərəfindən su basmış ərazilərdə zəruri tədbirlər görülür və vəziyyət nəzarət altındadır. Bundan əlavə, Zaqatala və Balakən rayonlarının bir sıra yaşayış məntəqələrində selin vurduğu zərər nəticəsində qaz, elektrik və su təchizatında problemlər yaranıb. Qaz, su və elektrik təchizatının bərpa edilməsi, həmçinin kənara çıxan su axınının məcrasına qaytarılması üçün Fövqəladə Hallar Nazirliyi və digər aidiyyatı qurumların texnikaları və şəxsi heyəti ərazidə fəaliyyətini davam etdirir.